Böyük mütefekkir, tarihçi, ictimai-siyasi xadim Teymur Bey Bayram Əlibəyovun həyat və yaradıcılığına həsr olunan Nurlu Yol sənədli filminin təqdimatı keçirildi. Filmin premyerasında Bayram Əlibəyov nəslinin nümayəndələri, Milli Məclisin deputatları, ziyalılar, qeyri-hökumət təşkilatları və media rəhbərləri iştirak etdilər. Filmin çəkilməyi böyük şəxsiyyətimizin 160 illik yubileyi ərəfəsində gələcək nəsillərə onun böyük irsinin çatdırılması, təbliği. Əfsuslar olsun ki, 160 illik yubileyi olmağına baxmayaraq Teymur bəy çox az öyrənilib. Halbuki Teymur bəy Həsən bəy Zərdabi davamçısıdır, Hacı Zeynalabidin Tağıyev davamçısıdır. Cənubda Ünans Qızlar Məktəbinin yaradıcısıdır. Sonra Nurlu Yol sənədli filmi nümayiş olundu. Teymur bəy Bayram Əlibəyovun nəticəsi, jurnalist, publisist Teymur Atayev sənədli filmin hazırlanmasına görə Bayram Əlibəyovlar ailəsi adından öz minnətdarlığını bildirdi. Меня вот назвали в честь Теймурбека Байрама Алибекова. Я его Теймур бей Байрам Алибековна адын даşıyıram. Bu gün bizim üçün çox xoşbəxt gündür. O unikal insan olub və həyatını Azərbaycanlılara həsr edib. Teymur bəy dövrünün maarifləndirmişlərini həyata keçirirdi. O tarixi etnografik əsərlərində dövrün problemlərinə toxunub. Biz də bu gün Teymur bəyin nəvə və nəticələri olaraq onun davamçıları kimi buradayıq. Очень такой положительный фон сегодня. Qeyd edək ki, Nurlu Yol sənədli filminin ideya və ssenari müəllifi Cəfər Cəfərov, quruluş və təsvir rejissoru Elsəvər Əliyev, montaj rejissoru isə Faiq Mirzədir.